da xoş eləyək. Davud Məmmədli haqqında yazdığım bir şeiri səsləndirmək istəyirəm. Şamiləmin müşayiəti ilə. Başlayaq Şamilə. Mənəm şimşək çaxanda sinəmdən vurmuram. Hər yağış göz yaşımdır. Həyatdan yoruluram. Yoruluram evimin sənsiz qalan yerindən. Fələk yıxdı qəlbimi, yaraladı dərimdən. Mənim bircə oğlumun bitmədi heç xidməti. Bir də dönüb evinə sağ qayıtmadı. Dedilər ki, göylərdən gələn şimşək apardı. Bircə oğul balama bizdən alın. Qızlarımın dayağı, köməyi idi Davudun. Evimizin ümidi, gərəyi idi Davudun. O qurduğum xəyallar gözümdən töküldülər. Xəyallarım bir və bir sinəmdən söküldülər. Cavan balam, göz nuru, köçdü, getdi cənnətə. Torpaq yaxşı sahib çıx, verdiyim əmanətə. Bəlkə bir gün görüşdük cənnətin qapısında. Bəlkə mənim qəlbim də rahatlıq tapdı orada. Bəlkə mənim qəlbim də rahatlıq tapdı orada.